Diasporlarla iş üzrə Dövlət Komitəsinlə müraciəti var. Həmin çağırışı da təqdim eləyək sizə. Koronavirus pandemiyası bütün dünyanı cənginə alıb və dünyanın hər yerində azərbaycanlılar yaşayırlar. Onlarla hansı işlər aparılır istərdim ki, görülən tədbirlər haqqında məlumat verərdiniz. Pandemiya təhlükəsi yaranandan və həyəcan təbili çalınandan Diasporla İş üzrə Dövlət Komitəsində operativ qərargah yaradılıb. Operativ qərargah 24 saat işləyir. Bəzi insanlar komitədən işləyirlər, qərargahın digər üzvləri isə evlərdən işləyirlər, onlayn şəkildə fəaliyyət göstərilir. Biz yeni elektron ünvanlar yaratmışıq, www.diasporasupport, bir də info-diasporasupport. Bunun vasitəsilə xaricdə yaşayan hər bir azərbaycanlı, eyni zamanda xaricdə olan insanların Azərbaycandakı qohumları, ailələri bizə müraciət edirlər. Bununla yanaşı diaspor.gov.az saytı, bizim saytımızda orada daxil olaraq istənilən informasiyanı əldə edə bilirlər və harada olduqları barədə bizə məlumat verirlər, qeydiyyatdan keçirlər. Minlərlə müraciət var operativ qərargaha. Mən onun istiqamətləri barədə məlumat verərəm, amma bu məlumatlar toplanır, həm Nazirlər Kabineti yanında operativ qərargaha yönəldilir, Xarici İşlər Nazirliyinə və Prezident Administrasiyasına yönəldilir. Bizə müraciətlər əsasən hansı istiqamətlərdədir? Viza problemi, pasport problemi, Azərbaycana qayıtma ilə bağlı, yəni təxliyə ilə bağlı və ümumiyyətlə vəziyyətləri ilə bağlı məlumat verirlər. Maddi kömək məsələsi də burada çox ciddi rol oynayır ki, insanlar xaricdə qalıblar, elə adamlar var ki, tutaq tələbədir, yataqxanadan çıxıb, yanında olan adamlar çıxıb gedib və yaxud yaşadığı evdən, kirayədə qaldığı evdən çıxıb gedib. Yanındakılar gedib, özü tək qalıb, eləsi var deyir ki, məsələn, işığı söndürüblər və yaxud işıq pulunu ödəyə bilmirəm. Bu cür insanlara maddi kömək göstərilir. Azərbaycanlılar hardadır, hansı problemi var, hansı çətinliyi var, nəyə ehtiyacı var? Onlar da bizim operativ qərargaha yönəldilir və dediyim kimi lazım olan ünvanlara göndərilir ki, Azərbaycanlıların vəziyyəti necədir. Bunun yanında, yəni üstə gəl, Diasporla İş üzrə Dövlət Komitəsinin internet televiziyası olan Diaspor TV vasitəsilə biz hər gün bir neçə ölkəyə qoşuluruq, həm orada yaşayan azərbaycanlılarla söhbət edirik, vəziyyətləri necədir, ölkələrində epidemiyanın, pandemiyanın yayılma səviyyəsi necədir, karantin qaydalarına necə əməl edirlər, ümumiyyətlə vəziyyətləri, sağlamlıqları ilə maraqlanırıq. Təbii ki, pandemiyanın təhlükəsini xaricdə yaşayan azərbaycanlılar daha yaxşı hiss edirlər. İstərdim ki, onların dilindən hansı fikirlər səslənir koronavirusun yayılması ilə bağlı, bu təhlükə ilə bağlı, onların hansı düşüncələri var? Bəli, siz məsələnin çox ciddi bir tərəfinə toxunursunuz və biz də istəyirik ki, xaricdə olan azərbaycanlılarla əlaqələr yaradaq və onlardan da mesajlar alaq. Elə ölkələr var ki, orada doğrudan da pandemiyanın əhatə dairəsi çox genişlənib və orada olan xüsusilə azərbaycanlı həkimlərlə biz danışmaq istəyirik ki, azərbaycanlı həkimlər hansı mesajları verirlər. İstər İtaliya, istər Amerika, istər başqa ölkələrdən azərbaycanlı həkimlərlə danışırıq və onların birbaşa mesajları belədir ki, evdə qalın. Yəni, birinci məsələ budur ki, evdə qalın. İkinci tərəfdən, düzdür, Azərbaycanda da çox peşəkar həkimlər var, amma məsələnin içində olanlar bizə bu pandemiyanın həm əhatə dairəsi, həm xarakteri ilə bağlı ətraflı məlumat verirlər və biz görürük ki, onlar da çox narahatdırlar ki, azərbaycanlılarda bəzən ehtinatsızlıq hiss olunur. Onlar bunun nə qədər ciddi olduğunu bəlkə də çox vaxt düşünmürlər və yaxud belə hesab edirlər ki, mənə keçməz. Bir başqasına keçər və biz eşidirik, görürük insanlar öz aralarında deyirlər ki, sənin yaxın qohumlarından ölən varmı, yoxmu, bax bu cür məsələlərlə yanaşırlar. Amma məsələnin içində olan xüsusilə həkimlər, azərbaycanlı həkimlərin birbaşa çağırışı odur ki, evdə qalın və deyilən qaydalara çox ciddi şəkildə əməl eləyin. Mən Amerikada olan bir həkimlə danışırdım Diaspor TV-də. O deyir ki, mənim anamın bugün 70 yaşı tamam olur və bildim ki, qardaşım gedib onu təbrik eləmək istəyir. Amerikadan ona zəng elədim, telefon açdım və dedim ki, getmə, getməyə ehtiyac yoxdur, başqa vaxt təbrik eləyərsən. Yəni, azərbaycanlıların bu cür ehtinatsız yanaşmalarının qarşısını almaq üçün də biz müəyyən mənada təbliğat eləməyə çalışırıq, təbliğat aparmağa çalışırıq ki, həkimlər nə deyir, necə həyəcan siqnalı çalırlar, necə, yəni, sos məqamıdır indi, o həyəcan siqnalına azərbaycanlılar ehtinatsız yanaşmasınlar. Vəsilə xanım, sonda Diasporla İş üzrə Dövlət Komitəsi olaraq siz buradan xaricdə yaşayan azərbaycanlılara hansı çağırış edərdiniz? Mən yenə də xatırlatmaq istəyirəm ki, www.diasporasupport və info-diasporasupport ünvanlarına, eyni zamanda diaspor.gov.az saytına daxil olaraq özləri haqqında məlumat versinlər, vəziyyətlə bağlı məlumat əldə eləsinlər. Amma biz həkimlərin, mütəxəssislərin rəylərinə söykənərək ümumiyyətlə o qənaiyyətə gəlirik ki, insanlar mümkün qədər yerlərindən
tərpən məsələr yaxşıdır, yerlərini dəyiş məsələr yaxşıdır. Amma sözsüz ki, heç bir insanı biz yerini dəyişmək istəyən, Azərbaycana qayıtmaq istəyən insanı qınaq obyektinə çevirə bilmərik ki, niyə gəlmək istəyirsən? Əgər o insanların çətinliyi varsa, Azərbaycana gəlməklə bərabər, dediyim kimi o reyslər təşkil olunur və gəlir. Azərbaycana gəlməklə bərabər mütləq axtarsınlar yaşadıqları ölkədə Azərbaycan evləri ilə əlaqə yaratsınlar, koordinatorlarla əlaqə yaratsınlar, Azərbaycan məktəbləri ilə, Qarabağ məktəbləri ilə əlaqə yaratsınlar ki, onların hər hansı problemi varsa, o problemlər həll olunsun. Dediyim kimi maddi olaraq komitə də onlara köməklik göstərir, həmin qurumlar da, həmin insanlar da köməklik göstərir.